Salam, akşamınız xeyir olsun dostlar. 101.697, yani dünən 101.614 ile bitirmişik. Bütün gün ərzində, yani sutka ərzində cəmisi 83 nəfər bizə qoşulubdur. Bu da böyük bir rəqəmdir. Hər gələn ailəzimizi təbrik edirəm və təşəkkür edə minnətdan bildirim. Dostlar, çox xahiş edirəm, efir boyu abunə etməyi yaddan çıxartmayın. Artıq bu təhlükəli bariyeri belə deyək də, hədd aşmışıq. Amma hər halda nə qədər çox adama çatsa, ən azı bəyənməklə də olsa bunu çatdırmaq lazımdır ki, daha çox insan səsimizi duysun, eşitsin. Elə bu dəqiqə mən efirə hazırlaşırdım. Müşfiqlə Əhməddən bir mənə mesaj gəldi. Onu hazırlaya bilmədi, birbaşa telefondan sonra təqdim edəcək. Hal-hazırda tətərə məhkəməsinin qabağındayıq. 3 gün deyiblər müddətində gəlmişik müsahib mahirlə. Heç bir şey sənədlərimizi şey eləmirlər. Vermirlər bizim özümüzə. Nə səbəblə vermirlər? Biz nə deyirik ki, bizim deyil həbs olunmağımızla bari bizə arayış verir ki, aparaq verə məhkəməyə tapdanmış hüquqlarımız bərpa olunsun. Amma çıxmır, hələ də çıxmır. Hər şeyimizi məhv eləyiblər, ailəmizi dağıdıblar. Nə var pullarla indi biz? Gəlmişik hüquqlarımız, ərzə edirlər, ərzə formasında qeyd eləmişik, amma heç bir şey eləmirlər burada. Xahiş edirəm, cənab prezident bu haqda bir tədbir görsün. Niyə o problemlər var? Çünki o cənab prezident deyilən adam, əzizən vətənlər, həmin cinayətkar hakimi İlqar Quliyevi yenidən Tərtərə məhkəmə sədrə təyin edib. Və bundan da soymayıb. Götürüb əzizən vətənlər, Şöhrət Qəhrəmanov artist tanıyırsınız. Tərtər hadisələrində, işkəncələrin təşkilində, subutların ötbastır edilməsində, saxtalaşdırılmasında fəallıq edən Şöhrət Qəhrəmanovu Şəmkir hərbi prokurorluğundan götürüb aparıb qoyub Gəncəyə. Gəncədə gözünüz aydın olsun. Bundan sonra Gəncə hərbi məhkəməsində prokurorluğun nələr olacaq, onu Allah bilir. Bu ilə Məliyevin idarəçiliyi üsuludur. Dostlar, tək şöhrət deyil. Baxın, Ülvi Əhmədov üstəntiq olub həmin dövrdə. Sonradan Kamran Əliyev tərəfindən mükafatlandırılıb, Respublika baş prokurorluğuna vəzifəyə gətirilib. Rauf Gözəlov 2016-cı il, oktyabr-dekabr aylarında 2-ci korpusda işkəncələrin təşkilatçısı olubdur, müstəntiq olubdur, cinayət törədibdir, Qazax hərbi prokuroru vəzifəsində təyin olunub, yəni hərbdən keçirdib və mülkiyə. Mehdi Hüseynzadə bilavasitə həmin hasirədə iştirak edib əsən vətənlər, sonradan İlham Əliyev tərəfindən mükafatlandırılaraq hərbi prokurorun muavini vəzifəsini gətirilib. Ümmət Məmmədov şəxsən işkəncə verib, işkəncəni təşkil edib, subutları saxtalaşdırıb, işkəncə yolu ilə alınmış ifadələr əsasında qanunsuz əsas olaraq insanları cinayət məsuliyyətinə cəlb edib bilə-bilə və qəslə və ittihamla məni məhkəmə göndərməsinə nail olub. Elşən Mürsəlov eyni işlərə görüb, eyni cinayət törədib, müstəntiq olub, subutları saxtalaşdırıb, işkəncə verib şəxsən, döyüb, vurub, adamların dizinin altına qum dənələr töküb, daş töküb, əzişdirib, ağızına yadan eləyibdir və deyəsən, ya Kəlbəcərə, ya Qubadlıya hərbi prokuror göndərilib, vəzifə verilib adama. Bu əzizən vətənlər İlham Əliyevin dövlətçilik, idarəçilik təcrübəsidir. Niyə? Niyə o belə eləyir? Niyə bizə ələ salır? Niyə Azərbaycan xalqının üzünə tükürür, ləyəqətini tapdalayır? Ona görə ki, o Heydər Əliyevin oğuldu. O dədəsinin vəsiyyətində sadiq qalan bir kişidir. Mən kimisə çıxartmaq istəyirəmsə, onu heç kəs bilmir. Amma kimisə qazetdə yazırlar ki, o çıxarılacaqdır, o bilsin ki, onun vəziyyəti daha da yaxşılaşır. Onu mən çıxartmayacaq. İşləsində dediyini hırtılıyır. Bunun dediyi söz, nəinki prezidentə, ümumiyyətlə, mədəni adama layiq olan söz deyil ha. Özü də hırtılıyır. Yanındakı adamlar da hırtıldığı bir baxın. Mən əminəm ki, xalqımızın arasında hırtıldayanlar az deyil. O da hələ qanmırlar, başa düşmürlər ki, bu adam nə danışır, bu adam bizim dövlətin başına nə oyna açıb, hələ də çoxdan farqında deyil. Əgər
bir balaca doğrudan da o adama, benim iradım da olsa, o gazette yazılana göre ben o iradı da bağışlayacağım ki, koy pucra yola gitmesinler. Bu benim ümumi sözüm. İşte dostlar, bu onun ümumi sözüdür. Ve bunu da oğluna vəsiyyət edibdi ki, xalqın tələbi ilə heç eləmək olmaz. Niyə? Çünki bunu belə öyrətmişdi NKBD. Hələ o vaxt DTK, KGB, Moskva öz nöşərlərini belə idarə edir. Bizləri, müstəmləkəni bu qaydada idarə edirlər ki, bax, xalqın tələbi ilə məmuru cəzalandırmaq olmaz, əksinə təlimata yazırdı. Biz təyin etdiyimiz, biz qoyduğumuz məmurları əgər cinayət eləsələr də, onları xalqın tələbi ilə cəzalandırmaq olunmaz, ha, onları əksinə xalq tələb elədiksə, onlar daha böyük vəzifəyə irəli çəkməli. Əgər böyük vəzifə boş yer yoxdursa, paralel başqa vəzifə keçirməli. O da yoxdursa, rezerv kadra keçirməli, amma nə bağda cəzalandırmaq olunmaz, niyə? Çünki bu metodu tədqiq etdiksə, bir dəfə, iki dəfə, üç dəfə, bu sistem dağılandan sonra, bir müddətdən sonra xalq nə deyir? Deyir, nə xeyri var. Mənə nə? Əşşir, boş şeydir. Əşşir öz bildiklərini eləyəcəklər. Əşşir, eli sünağı eləyən göz kör olar. Əgər başı sana aşağı yaşa, sənə nə? Düz dedim yoxsa yox? Hamınızda bu hal var. Olub keçib, kimdəsə keçib. Bu günləri Azərbaycan Fidim ailəsindən bir yerə kişi kimi döyüşlədi, mübarizədədi. Kimdə hələ də o psixologiyalıqda yaşayır. Biz bu işi başlayanlar, sən vətənlər, jurnalisti də, siyasətçisi də, dostum da, düşmənim də xor olaraq deyirdilər ki, əşi, boş şeydir, heç bir ədsəsi olmayacaq. Boş bir danışır qurban. Yadı gəlirmi? Mən ona görə hərdən keçmişi sizə xatırladıram. Buna deyirdilər ki, qurban böhtən atır, qurban yalan danışır, bunun heç bir xeyri yoxdur, buyurun, bak, bu qaydada. Tərtər hadisələrində Azərbaycan ordusunda yerləşdirilmiş 5-ci kolon vasitəsi ilə ermənilərə təhvil verilmiş və zorakılığa, zorlanmaya məruz qalmış insanlar ki, ermənilərə işləməyə məhkum olubdur. Nə qədər onları sayı? Onların sayı 105-ə qədər və istintaqdan məlum 101 nəfərdə bununla bağlı ekspertlər var ki, bunlara qarşı bu zorakılıq tətbiq olunub. Olmub və onlar da işləyiblər, yəni casuslar. Onlar onları casus, o qədər adamı. İndi onların yüzü də casusluq elifdi, 101 elif, 105 elifdi. Bununla bağlı, bəli, bu ya istintaqsidir, ya istintaqın özünə məlum deyil. Biz Ümid Partiyası olaraq da deyirik ki, bu məsələyə bağlı yenidən istintaq başladılsın, araşdırılsın, gerçək cinayətkarlar cinayətə cəlb olunsun, qurbanlara bəraət verilsin, yəni o cinayətin qurbanlarından söhbət gedir. Və bununla da bütövlükdə cəmiyyət məlumatlandırılmasın, çünki mən bundan öncəki efirlərimizdə də qeyd eləmişdim ki, burada dövlət və hərbi sirr olacaq çoxsaylı məlumatlar var. Bu prosesə nəzarət edəcək bir ictimai şura yaradılsın, ictimai nəzarət mexanizmi formalaşdırılsın ki, orada cəmiyyətin etimad göstərdiyi sizin kimi jurnalistlər iştirak eləsin, vəkillər iştirak eləsin, insan hüquq müdafiəçiləri iştirak eləsin, siyasi partiya nümayəndələri iştirak eləsin. Qurban Məmmədov nə deyir? Qurban Məmmədov deyir ki, mən bunları bir-bir ifşa eləyəcəm. Bu ifşa olunan insanlar sonunda məhkəmə çıxmalıdır, çıxmalı deyil. Biz deyirik ki, sizin apardığınız kampaniya Azərbaycan ordusunu gözdən salır. Və mən buradan üzümü... İşinizsiz də, xor dənəyə yaratmışlar, çalışırdılar ki, mütləq bu müzakirənin qarşısını alsınlar. Güya bu ordunu nüfuzdan salır. Nə oldu, nüfuzdan saldıq, nə nədi yəni? Nə baş verdi orduda? Duram Rusiyada yaşayan dəyərli soydaşlarımıza, dəyərli Azərbaycanlarımıza. Bu günlərin Rus maşasının Ümid Partiyasını hədəf almasının bir səbəbi də məhz Ümid Partiyasının aparmış olduğu bu çirkin kampaniyanın ifşası məsələsində sizlərin bir çoxunuz artıq bu Rus... Yəni mənim apardığım bir çirkin kampaniyadır. Tərtər işin araşdırılması çirkin kampaniyaymış. Rus maşasının maliyyə kanallarını bağlamanızdır. Rusiyada yaşayan vətəndaşlara müraciət edirlər ki, qurbana yardım eləməyin ki, bu işi apara bilməsin, fəaliyyə götürə bilməsin. Mən indi sizə bir daha müraciət edirəm, Rusiyada yaşayan vətəndaşlar, qardaşlar, dünya Azərbaycanlıları, mənim bu fəaliyyətim yalnız sizin maddi dəstəyiniz hesabınadır. Maddi dəstəyiniz olmayacaqsa, bizim bu fəaliyyətimiz dayanacaq, axsayacaq. Ürəyimiz istəyən kimi genişləndirə bilməyəcək, böyüdə bilməyəcək. Məsələ bundadır. Ona görə hamı sayılə vermişdi, Surət Sönövdə. Ali ilk dəfə Əli Kərimli başladı bu kampaniyanı.
Yadı gelir mi? Çıktı evine başladı korkutmağa ki Rusya'dan olan yardımları FSB verir Güya İlham Əliyev'e. Soruşan olmadı ki İlham bəs. Ay Ali Kerimli, məsələn uzun illər Rusya'dan sənə milyonlarla yardım gəlir. Nə FSB onu verməyib ki şeyə? Məqsəd nə idi? Azərbaycanın yardımı qarşısını almaq. Əli Kerimdən sonra çıxdı Sürət Sönov. Dedi siyahlar məndədir. Bu nə qədər gədə adamıymış bu gədə? Bu narkoman. Əsr vətənlər. Bu adama ordu tapşırdı. Bu adama korpus komandiri qoydu. Bu adam baş nazir oldu. Bir Azərbaycan. Çıxdı evrə dedi ki, siyah məndədir. Məndə varsa deməli İlhamda da var. Soruşan olmadı ki, ay Sürət Sönov, sən kimsən ki, siz bir bankdan gedib kiminsə kart məlumatlarını alasan. O banki beynəlxalq məhkəmə verib çöktürərəm mən. Əbəd vaxtı oldu. Onun dalında başladı. Çox təəssüf ki, Əliyevdə qoşuldu o kampaniya, yallı qapısını açsın. Bu İqbar Nökərzadə isə Hüseyin Vətənlə, bu PKK dölü və bandası gecə gündüz bu istiqamətə çalışdılar ki, biz oranın maddi yardımı qarşına alsınlar. Çünki bu hakimiyyətə lazımdır. Rejim gözəl bilir ki, Azərbaycan müxalifətinin məhz pulsuzluqdan iqtisadi baxımdan o çöktürüb deyə fəaliyyət göstərə bilmir, millət təşkilatlana bilmir. Qurbanla qarşına almaq üçün, Azərbaycanla qarşına almaq üçün mütləq ilk növbədə onun maliyyə qaynaqlarını bağlamaq lazımdır. Amma Şuşallahın böyüklüyünə ki, namuslu millətimiz oyuna getmədi. Bəli, bugün daxili oyunlar gedir və biz bilirik. Mənə şəxsən materialların hansı formada, şişirdilmiş formada kim tərəfindən ötürüldüyü də bəllidir. Sadəcə istəmirəm görevdə olan bir adam haqqında, yəni hərbi görevdə, mülki görevdə olsaydı çox rahatça deyərdim. Hərbi görevdə olan adam haqqında bunu deyim. Mən belə anladım ki, belə başa düşdüm ki, baş qərargah rəisi postu və quru qoşunları komandanı və rəisi komandanı postumuz boşdur. Bura kimlərsə təyin olunacaq. Kimlərsə təyin olunacaq. Bura təyin olunacaq burada adamlar bu hadisədən istifadə edib. Və Türkiyə təhsilli, Türkiyədə mövqeyi olan, Türkiyənin də dəstəklədiyi, bu vətən müharibəsində mövqelər olan, imkan olan adamların hamısı bu ədiyyə şəkildə rəkəlləndirir ki, təki Nəcməddinin kadrları davam etsin. Pişverizdə dostlar, o zaman onlar bu böhtənləri atırdılar ki, mən bu müzakirəni dayandırım. Mən də şantaj edirdilər ki, mən Nəcməddin kadrlarını növbim gətirirəm, gəbarım, eləyirəm. Ağızına gəndən danışdı bu gədə. Hələ də buna salam verənlər var Azərbaycanda. Hələ də bunu siyasətçi kimi dəvət edib, bundan söhbət edən jurnalistlər var Azərbaycanda, dostlar. Rusiyanın kadrları davam Nizam Osmanovdur. Nizam Osmanov birinci korpusun komandiri olan müddətdə alınıb o ifadələrin hamısı Milli Təhlükəsizlik Nazirliyi. Ondan da alıblar. Ondan bilmirəm alıblar, almayıblar. Lakin əsgərin komandiri Nizam Osmanov olub korpus komandiri. Və o adamlar 2011-2012-ci illərdə erməniyə işləməklə bağlı ifadə veriblər. 5 il əvvəl. Bilirsiniz mi nə deməkdir bu? Amma Nizam Osmanovun adı keçmir. Deyə. Keçmir, heç adına yaxın da durmurlar. Biz də bilirik niyə, nədən ötürü. Niyə bəy? Nəysə, o başqa bir mövcud. İşdiz də, deməli Nizam Osmanovla bağlı danışır və ictimai şuur altına informasiya ötürmək istəyir ki, güya Nizam Osmanov mənə nəsə materiyal göndərir, mən Nizam Osmanovun təlimatını tuturam, nə edirəm? Və hatirə görsədi ki, Əsən Vətənlər, Nizam Osmanov da bunun qədər şərəfsizin biridir. Nizam Osmanov da bunun qədər şərəfsizdir. Budan deyirəm, Nizam Osmanov çatırsınlar amma. Adam Nizam Osmanovla bağlı şər böhtən deyir. Nizam Osmanovun şərəfi yoxdur ki, kilit atmadı ki, versin məhkəməyə, desin, İqbal Ağazadır. Ya bura, adımı çəkin mənə böhtəmsə, mən generalam, mən nə bilim, orduya rəhbərli edirəm. Mənim adım da kəlmək olmaz, mən kişiyəm, ləyəqətim var. Amma bundan da ləyəqətsizdir. Bir baxın, hamısı elə bir birləşib qurbana ləkə atırlar. Bizdə ki, evimin sökəndə 5 sentiyə burada yazı gəlir mi? Dedilər ki, xordar nə yaratdılar? Başda, nədir o, Mirşahin olmaqla və Turan informasiyanın Mehman Əliyev olmaqla. Azərbaycan xalqı, Qafqa deməli, info, Turan informasiya, nə bilim, bu Mirşahin. Və bir neçə saatlər qoşuldular, kampaniya baş keçdilər ki, sən demə, Qurban Məmmədovun evlərini bu adam vəhli işləyib, pul qazanıb almayıb özü. Buna Ramiz Mehdiyev verir, buna Ələsənov verir. Bir şey verir, nasıl? Deməli, onların əliyindən mənələk əliyirlər.
Mənim evi sökürlər. Ramiz Mehdiyevinin Ələsənov kiftet damağındadır. Gözdə qaşın var deyən yoxdur. Milyardlar ilə əllərini qarıb kiftet çəkirlər. Sizcə eləməliyə belə xəyanəti bağışlayar. Vaxtı Talibovun başdan gətdiyini görürsünüz. O xəyanətin nəticəsidir. Dövlətçi məsələsi deyil. Vaxtı Talibov haradasa istəyib ki, ata eləməliyə bək. Xalqı alladırdılar ki, sən demə Nərmanov rolun icra hakimiyyətinin başçısı Abdülfərzəliyev Qurbanayev verilməsində vasitəçilik edib. Qurban deməli vəkil işləyib uzun illər. Heç bir şey qazanıb eləməyibdi. Elə bu dağdan tətə gəlmiş Qurban. Qurbana Abdülfərzəliyevlə Ramiz Mehdi və Rəsulov ev bağışlayıblar. Özdə nə qədər ev? 20 dənə villa, nə torpaq sahələr, nələr. Yadı gəlirmi? Nə oldu onların axırı? Abdülfərzəliyev bir vəzifədən başqasına keçirildi. Hamısı kiftet damaqdadırlar. Bu bir metoddur. Bir baxın. Nizam Osmanov da bunların eyni zibildi bunların tərəfindədir. İqbal Nökərzadə də. Bu onun adı ilə mənə ləkəli ki, mən bu işin müzakirəsini diyandırım. O bunu məhkəmə vermir ki, ya, ki mənim adımı niyə istifadə edirsən? Sən niyə mənə şərəfəsən? Niyə? Çünki şərəf öyle həqiqəti yoxdur. Belə şərəfsiz kişilərə ordu tapışırmaq olmaz. Ay millət, belə düşün. Adamların adı keçir. Adama böhtən atın adamı su verəcən deyil. Amma Elnur Məmmədov, polkovnik, haqqı dediyinə görə, dərhal bir baxın, haqqı dediyinə görə, dərhal bir məhkəmə tutdurdular. Əvvəl Zeynal haqqı dediyinə tutdurdular. İlham Aslanoğlu haqqı dediyinə görə tutdurdular. Nə yaxşı ki, bu razıdanın nizamı sonra verir məhkəmə deyilmiş ki, mənim adım elə kəliyirsən, niyə üçün ikisi də şərəf salçağın biridir. Və bu iddia edir ki, güya mən nizamdan pul alıram. Özdə bir ibarə deyir ki, bu arada başqa şey darışarız sonra. Baxın. Adam, siz... Ya belə getdikcə bu məsələ bir sanki ərəb saçına döndərir. Ərəb saçına, ərəb saçına döndərirlər, ona görə döndərirlər ki, bəzi adamların cinayətləri gizlənir. Bəzi adamların cinayətləri gizlənir. Əzizlərim, bu məsələnin kökü 2017-ci il deyil. Bu adamların əksəriyyəti 2011-2012-ci ildə ifadə verib. Kökü 2011-ə mi gedir? Bəli, ifadə veriblər. Cinayət işinin içində var, mən demirəm bunu. Bu Nökərzadə birisi də kimdən danışır? Bəraət alan adamlardan danışır. O kişilərdən. Ki onların mində biri qədər bu qədər yoxdur özü. Bu bəraət alan insanlar haqqında bunu danışırdı. Məni şantaj edirdilər. Mən sussaydım, o bəraət olacaqdı mı? O adamlar ailəni qoşulacaqdı mı? Hay, hay. Açsınlar cinayət işini oxusunlar. 5 il əvvəl verir. Elə özlərinin dediyi o Nəsimi Sadıqov orada çıxış elədi, indi xaricdə yaşayır. Dedi ki, 2012-ci ildə MT-nin əməliyyat keçirildi, sonra yuxarıdan tapışırıq gəldi ki, keçirtməyin. Artıq hər şey hazır idi. Baba, o zaman ki, o Ermənistana işləyən o cəmiyyət elə bir ara çıxdıb, qapandı, dəhşətli şeylər. Bu, o hadisə ilə bu... Eyni şeydi, həmin adamlardır da ifadə verir. Bəs 2017-ci ildə də verən ifadə odur. Sadəcə Nəcməddin Sadıqov əsl cinayətkarları gizlədi. Tərtər hadisələrində əsl cinayətkarlar ortaya çıxmasın deyə yalançı siyahı tutdu bizim oğulları da, Azərbaycanlıları da, orada hamısını gətirdilər, yalandan işgəncə. Axı nədir? Bu dediyi söz var, Nəcməddin Sadıqov bunu elədi. Bu barədə Həsən Mətənə bugünə qədər bu Nöşər Zadə, bu PKK dölü bir dənə sübut təqdim edib ictimaiyyədə ki, bu deyə bu siyahını filankət tərtib eləyib verib filankət həbəyyatı. Bir dənə sübut deyib o ev otağa ki, bu adam ifadə verir ki, məsələn, Hikmət Həsənov ifadə verir ki, mənə bu siyahının Nəzmədi Sadıqı gətirib verib. Yox. Bütün bu yalanları var da o vaxtda döşürdülər. Ancaq mənim qarşım kəsmək üçün ki, neyini eləyək Azərfidimdə tətər məsələsi, müzakirəsi deyansın. Məsələ budur ki, bu yalanlanmasa, bu cinayətin baş vermədiyi haqqında bir fikir cəmiyyətdə yaranmasa, onda əsl cinayətkarlar kimdir deyə üzə çıxarılmalı. Cəmiyyətdə belə bir fikir sürüdülər ki, ümumiyyətlə belə bir cinayət oldu. Nəcməddin Sadıqov orada gizlədilir. İndi də. Bax, o tədqiq eləyənlər arasında. Fikir verin, ha, bunu məntiqinə baxın. Deyə cəmiyyəti adladılar ki, belə bir cinayət heç olmur deyəndə biz, deyirik, biz Nəcməddini müdafiə edirik. Sizə başa düşdür. Mən deyirdim, bugün atıq sultu olmuş ki, orada cinayət olmayıbdır. Cinayət olmaya, minlərlə adam işgəncədən keçibsə, buna kimdir məsəddaşın, dostlar? Kim məsəddaşın var? Deyə bilir, xaricim adını yazın bura, adların yazın. Bax, mən demişəm ki, orada cinayət olmayıbdır. Vətənə xəyanət faktı yoxdur. Amma adamlara işgəncə verilibdir. Buna görə kim cavabdır, daşıyır? Zəhmət olmasa, hamı öz fikrini yazsın.
görürlər. Doğrudan mı ki, Balağazada dediği kimi, mənim bu mövqeyim o vaxtı Nəzmədin Sadıqovu müdafiə eləmək üçünmüş? Zəhmət olmasa, hamı fikir yazsın. Bir orduda minlərlə adama işkəncə verilir, öldürülür, zorlanır, it oynası başa millətin. Buna kim məsuliyyət daşıyacaq? Daşımalıdır. Biri yazır prezident. Sonra biri yazır Zakir, Tağaliyev yazır. Biri yazır başda oturanlar. Ordunun başında kimler oturub? Hərbi komandanlıq xəbərini Salmanov yazır. Bəli. Bu aydın məsələdə bu sualı verirəm ki, mən bir daha bu nökərzadə PKK dölüb, qansı bana düşsün ki, haqlar üzr istəmək lazımdır. Və bu adam həbs olunmalıdır mütləq. Bu adam köməkçidir. Dostlar, orduda baş verən həmin hadisəyə görə ilk növbədə məsuliyyət daşıyır müdafiə naziri. Ali Başkomandan yox, birbaşa söhbət gedir. Ali Başkomandan ümumi dövlətin başçısıdır. Hər bir orqanda, hər bir rayonda cinayət ola bilər. Buna İlham Əliyev məsuliyyət daşımır. Əkirər. Başa düşün. İlham Əliyev məsuliyyətdən o zaman söhbət gedə bilər ki, həbs olunanda Zakir Həsənov desin ki, mənə göstəriş vermişdi İlham Əliyev ki, gedil olsun. Və ya da Nəzmədin Sadıqov ifadə versin ki, mənə o göstəriş verir, gedil olmla, ya zorla. Çək video gətir mənə, baxıb geri çəkəcəm mən. Ləzzət alacağım ki, necə orada Azərbaycan baraları məhv edirsiniz. Amma ilk növbədə məsələ daşıyan Zakir Həsənov, Nəzmədin Sadıqov və başqa komandanlar. Burada bir adam müdafiə oluna bilməz. Bu yaramaz gədə o zaman xaqalladırdı ki, qurban orada cinayət olmayıb deyəndə Nəzmədini müdafiə edir. Nəzmədini necə müdafiə edirdim mən? İndi artıq Nəzmədin həbsinə yol açılır. Buyursunlar, General Bəkir nədir onun adı? İfadə versin ki, ona kim göstəriş verib? Artıq verib, məndə olan məlumata görə Bəkir Orucu Vəlisən Vətənində ifadə verib ki, ona bu göstərişləri verib. Kim? O adamı yəqin ki, tanıyırsınız. Mayıs Barxudarov. Ona bu göstərişi verib, Mayıs Barxudarov artıq Bəkir Orucu ifadə verib. İndi bu Mayıs həbs olunmalıdır. İnşallah olunacaq. O ifadə verəcəkdir ki, ona kim göstəriş verib? Zakir Həsənov mu? Yoxsa Nəzməddin Sadıqov mu? Onda Nəzməddin adını deyə bilərsən ki, hə, sübut var əldə. Bizim hələlərimizdə Nəzməddindən bağlı sübut yoxdur. Mayıs həbs olunandan sonra bu o sübutlar mütləq ortağa çıxacaq. Ümumiyyətlə xain olmayıb. Ümumiyyətlə heç kimə heç nə eləməyib. Ümumiyyətlə belə bir hadisə olmayıb. Elə bunlar Azərbaycan ordusuna xain olmayıb demək Sadıqov qorumaq. Əlbəttə xain olub demək bu adamlar xain deyil. Ölən səxavətindən tutmuş, nə bilim, başqalarından tutmuş hamısı kimlər. Bunlar xain deyil. Tərtər hadisələrində prokurorluq da təsdiq edib və s. Bəs əcəba kim idi xain? Bu Qammətəli Ailməyib. Xain Nəzməddin Sadıqov, Zakir Həsənov, Mayıs Barxudarov, Hikmət Həsənov. O işkəncənin təşkil edən nədir xain? Bu adam nə demək istəyir, Səhv Ötənir o vaxtı? Yox uydusa demək, demək ki, bu səhv idi. Amma var idi, amma bunlar deyildi demək, gətirib çıxarır bəs gerçək xainlər kim idi? O gerçək xainlər barədə 2011-2012-də tədqiqat gedib. Bu adam hələ dörd dediyin qamrı nə demək istəyir? Bu adam... Hələ öt dediyi sözü ana dilində qanmır ki, dediyi sözün mənası nə çıxır, nə demək istəyir? Hanı bunlar? Yoxdur demək, burada cinayət faktı yoxdur demək, məsuliyyəti döyənlərin üzərinə qoyur. Bəli, bəli, bəli. Burada cinayət yoxdur demək, məsuliyyəti qoyur döyənlərin və döydürənlərin, işkəncə verənlərin və verdirənlərin üzərinə. O cümlədən də Nəzmədin Sadıqov, əgər sabah sənin müdafiə etdiyin Hikmət Həsənov, və Xanlar Vəliyev Nəzmədin adını çəkəcəklərsə. Bilirsiniz mi? Ki adam cinayət faktı yox, bir şey yox. Sən adam niyə döyürsən? Döndürmürsən. Bunun üzərinə qoyur. Burada xəyanət faktoru var demək, bu adamların hamısını kənara qoyub əsl ilanın başına gedir çıxmaq. İşdiniz dostlar. Burada vətənə xəyanət var demək ilanı deyə başına aparır. Yəni biz desək ki, Müşfiq Əhmədzadə vətən xainidir. Biz desək ki, Səxavət vətən xainidir. Biz desək ki, Validə xanımın oğlu vətən xainiymiş. Bu, bizə aparacaq ilanın başına. Nə başa düşdünüz? Nə başa düşdünüz siz? Başa düşən varsa, mən gəzim, mən də başa düşdüm. Bunlarda, burada xəyanət yoxdur. Xəyanət olmayıb. Azərbaycan ordusuna qarşı qətliyam törədiblər və s. və s. deməklə.
Nəcməddinləri gizləyirlər. Burada eşidirsiniz, deyir burada xəyanət yox deyənlər Nəcməddin gizləyir. Yəni mən iddia edirəm ki, vətənə xəyanət yoxdur və bunu sübut eləmişik artıq. Dövlət sübut eləyib özü, baş prokurorluq ki, orada vətənə xəyanət faktı ümumiyyətlə olmuyor. İndi bu Nəcməddin necə müdafiə eləməkdir? Var 2011-2012-ci ildə. Niyə 5 il əvvəl, 6 il əvvəl adamlar məsuliyyətə cəlb olunub? Niyə hamısı ifadə verir? Niyəsini bilmirsən sən? Ay PKK dövlü. Qanmırsan sən hələ də. Sən də müdafiə edin gədə var ha. Baba dəqiqə cəhəni göstərəcəm o qana sanki nə məsələdir. Baba. Ekranda gördüyüm gədə var e. Cəllad, Dəclav, cinayətkar, rüşvətxor, Xanlar Vəliyev, hərbi prokuror. Baba bu hərbi prokuror gədə rüşvət qopartmaq üçün camiyyata şəratırdı. Hamı haqqında belə oyunda düzəldi be bu adam. Bu günlərə sən vətənlə bilərsiniz. Hərbi prokurorun arxivində bağlı saxlanmış, istintağı dayandırılmış minlərdən məndə olan məlumata görə cinayət işi var. Minlərlə. Atıb onu saxlayıb. İstədiyi vaxt qaldırır, bilet pul gətir. Adamların evini satırıblar. Adamların nişan üzrə satırıblar. Adam toya hazırlaşırdı. Bütün toy xərcini apar belə bu alçağa ki, apar arvaduat faltara. Qanımsız yoxsa yox. Bilirsiniz yoxsa yox bunu. Bunu başa düşə danışır bu əzizən vətənlər. Bu İqbal Nökərzadə, bu PKK dölü. Bunu qana-qana eləyir bu şeyləri. Deyir cünəş, bəli cünəş qaldırılmışdı. Sən gedindi müdafiə edin bu ekranda gördüyümü yaramazdan soruş. O nağıl deyir, nağıldır. Bundan soruşdur, ya bəs o cünəşlər niyə yarpış qalıbdır? Məsələn 2011-də, 2008-də cünəşi qaldırmışdınsa, bunlar vətən xainidirlərsə, bəs bu vətən xainini imkan verirlər 8-10 ildə davam eləsin xəyanətini. Milli Təhlükəsizlik Nazirliyi. Çox maraqlıdır. Hətta siz xəyanət faktorunu xüsusi qeyd edirəm. Bəli. O 369 nəfər cəlb olunanların içərisində erməni tərəfə işləyənlər var idi. 105 nəfərin, mən mahiyyətini danışmam, 105 nəfərin ekspert rəyi ortalığa çıxarsa, həkim ekspert rəyi isə çox şey deyər o cinayət haqqında. Həddən artıq çox şey deyər. 105 nəfərin həkim ekspert rəyi çox ciddi faktlara söykənir. 369 nəfərdən 105 nəfəri zorlanma hadisəsinə görə həkim ekspert rəyi verib. Siz bilirsiniz bu nə demək? Bu Ermənistanda baş verib. Bəli, bəli, bu münasibətlər sistemidir. Eşidiniz daha dostlar. Xəyanət edib var idi. İndi həmin o zərər çəkmişlər ki, bu gədən dedi o 105 nəfər kişi var ha. Onlar getməlidir əlini bunun yanına, ofisinə. Ki, gədə, subut elə görmələr, mənə hansı erməni zorlayıb. Səndə hardan da bu məlumat? Məsələn, nəyə görə? Nəyin naminə balçalıq edirdi? Nəsən vətənlə? Söhbə nədən gedir? Bunları mən nəsə təqdim edirəm? İlham Əliyev Azərbaycanda elə bir mühit yaradıbdır ki, hər bir fərd, hər bir vətəndaş vahimə keçirir. Qeyri-müəyyənli şəraitində yaşayır millət və xof yaranır, qorxur, hamı qaçmağa meyillidir. And olsun Allah Azərbaycanda bu dəqiqə imkan olsa 80-90% adam Azərbaycanı tərk edir. Elə bir şərait yaradıblar. Mənə gündə 100 dənə zəng gəlir ki, mənə kömək edir, mənə xahiş edirəm. Heç kəs mənə bu barədə zəng eləməsin. Heç kəs, mən heç kəsə kömək eləmək iqtidarında deyiləm Azərbaycanı tərk eləmək üçün. Bunun üçün başqa ünvanlar var, bilirsiniz, saxta araq satanlar, gedin onlara müraciət edin.